Gördü, yerə baxdıqca səma hirsləndi. Yerə baxdıqca səma hirsləndi, nə günəş doğdu, nə ay görsəndi. Bir günah xeyli savabı yıxdı, zamanın darbazası çərçivəsindən çıxdı. İblis insanlığa lay-lay oxudu, insan insanlığın ətrin qoxudu. Bu qoxu bilmədi ancaq ki, nədir? Ağ göyərçin yuvasında uyudu insanlıq. Görməsin yerdəki çirkabı deyə, bir uşaq gözləri yol çəkdi göyə, gözləri doldu ümid damlaları ilə onun, o gözəl gözlərini öz dənizində boğdu. Ömrünün ilk vərəqin çırdı külək, çevirib etdi onu ax kəpənək. Düşün, əhsən. Qısa qalqa. Qasım, mən baxışlayın, əzizim, dəyərli ziyalımızsınız. Çok fazla demiş. Demiş ki. Şahitler de bu olsa. Kitap istiysen veriyor. Ha? Ne? Yok. Bunu demişim bir yerde, bir tane de diyeyim. Hicründə əşk etdiyidə ipürnəm dağıtmışam. Hicründə əşk etdiyidə ipürnəm dağıtmışam. Ərbabı əşqə şərbət-i matəm dağıtmışam. Diz üstə çökmüşəm, elə göz yaşı tökmüşəm. Bir nalı çəkmişəm, neçə aləm dağıtmışam. Nəm gözlə gül cəmalığı hər şəb edib xəyal. Nəm gözlə gül cəmalığı hər şəb edib xəyal, gülşəndə güllər üstünə şəbnəm dağıtmışam. Hər şey fələkdən üstümə od yaxsa var yeri, ahimlə çərxini elə möhkəm dağıtmışam. Bir Kəbi üzlü dilbəri yad etmişəm gecə, bir Kəbi üzlü dilbəri yad etmişəm gecə, hicran otağına yenə zəmzəm dağıtmışam. Həm söhbət olduğum çox olub əksi yar ilə, Həm söhbət olduğum çox olub əksi yar ilə həsrət gidərmişəm, azacıq qəm dağıtmışam. Ağzimlə əzm edib yenə başımdan ey könül, əfkarı dərdi firqəti əzəm dağıtmışam. Sizi her defa şeyler verir. İnşallah ama o kalle batella. Kısa olmadı ama. Değil olmadı. Delalet olmadı. Ali Aleyhisselam. Sen de değilsin, sen de dibine durak. Benim de işte benimle bir koda sağladım. Cem ki Meşşeh Hanım'dan başka ne diyeyim? Burada sakin oturmadır Hazretleri. De biraz sakin oturma. Oturayım. Ben böyle ışığı takıram onayı. Kur'an sunuyor. Otur indi bir daha öyle böyle hele böyle otur bir daha. Biraz sakin otur. Ben saatin sesine kulak asalım. Bir de evvel sikur. Bir de gel. Özümüzü yad edeyim. Şimdi koşsam, şimdi yesin sonra. Kazdın herhalde, sikolata.